Bugün sizi tarixin dərinliklərinə, Qaxın Sarıbaş kəndinə aparıram. Dostum Tural'la bir yerdə bu səfərimiz çox maraqlı olacaq. Qar da yağmur. Başlaydı oktyabr ayından düz mart ayınaydı qar yağırdı Sarıbaşa. 2 metr. Bu video 2021-ci ildə çəkilmiş, lakin bugünə qismət imiş. Bunu yeməkdən qabaq girək deməsin. Yolumuza ilk olarak heyecanla başladık. Sarıbaş kəndinin giriş ərazisindən keçən bu çay çox amma çox təhlükəli çaydır. Bunu videonun sonunda biləcəksiniz. Niyə təhlükəli oldu? Abi ne pis düştü Çay az olsa da hal-hazırda giriş hissədə etdiyimiz səhv bizim xeyli zamanımızı aldı. Aha. Dala verir. Deməli dostlar, gəlib Sarıbaşa qalxan yolda bir çay var. Çayda ilişib qaldıq. Maşın girdi də suya, amma nəsə biraz tərsli yönə girdiyi üçün belə oldu sözlə. İndi görək buradan çıxmağa, bir dənə qabaqdan pikap gəlir. Görək bir də köməklik göstərə biləcəklər. Burak heç nə yoxdur ya orada əslində. Orada problemdir. Çayı keçdik və yolumuza davam etdik. Bu əjdahanı da quraşdıraq. Yeni aldığım əjdahanı. Bir dəfə də Sarıbaşda dron qaldıracağım. Tokdan ehtiyatlı ol. Geldik o tarix qoxan gözəlliyə çatdıq. Kənddə bizi ilk qarşılayan Şəkər nənə oldu. Dedi ki, nə olur olsun bir sühüllü yemədən buradan sizi buraxmarıq. Ha, məscid budur. Kəndə çatar çatmaz ilk ağlımda olan Sarıbaş kənd məscidini ziyarət etmək idi. Çünki hər zaman maraqlı gəlirdi mənə ki, bu məscidi kimlər yenidən bərpa eləyib. Üstündə informasiya var. Sonradan da düzəldiblər. Bir xarici vətəndaşın yığdığı iyanələr. Dan sonra restorasyon. Qapını açdıraq mı? Ondan sonra eləyərik. İçinə girək də Rəsulay. Allah'ın şeyi yoğuruyla. Aha. Şübhəsiz ki, məscidlər Allah'ındır. Allah'tan başqa heç kəs dua etməyin. Aləmlərin Rəbbi Allah'a həmd olsun. Məhəmməd və onun ailəsinə salam olsun. Hazırki təmir bərpa işi hicri tarixlə 1302, miladi tarixlə 1885-ci ildə həyata keçib. Hazırki xatirə onun üçündür ki, bu mübarək məscidin üzərindəki dairəvi günbəz yenidən qurulmuşdur. Məscidin
təmir işini öz vəsaiti və əməyi ilə həyata keçirən şəxs Hacı Rəcəb Hacı Xəliloğlu, eləcə də vəsaitləri və əməkləri ilə bu işə qoşulan dostları Hacı Süleyman Kərimoğlu, Hacı Rüstəm Hacı İbrahimoğlu, Yusif Həlim Babaoğlu, Abakar Hacı Məhəmməd Samran oğlu olmuşdur ki, onlar da Allah yolunda bu xeyirli işə təmənnası olaraq həyata keçirmişlər. Allah onların bu yaxşı əməllərini və hesablarında olan digər xeyirli əməllərinə nə yazılıb? Qəbul etsin. 1302-ci ildə mi tikilibdir? 1302 hicri tarixdir. Gəl bura. Все, уже şitəndin sən. Уже şitəndin sən. Salam aleyküm. Necəsiz? Keç şöyle. Çıx. Bu it burnu mürəbbəsi. Məncə bu çox dəhşətli bir şeydir. Baba köhnənin də. Sarıbaşda it burnu mürəbbəsi ilə hal-hazırda çay içirəm. Çox maraqlı gəlir bunun tamı. Burada keçəcək başı. Doğala oxşuyur. Evet. Doğala. İndi isə sühürlünün hazırlanma prosesi və maraqlı məqamlarla sizi baş-başa buraxıram. Şimdi müəllimə də ondan danışır. Müəllimə olur. Düzgün koy bacı. Koydum. Su çepini çok koyacağım ben. Ya biri mi bu? Açasın bizi yadasın. Ha burada. Gel kız tuzu şeker. Ha. Sonra söylersin tuzunu. Yok adam geçir orada dolasın. Ben yer zaten. Abi dolmanı, tahtanı getir bacak dolmanı doğru. Zəfəran olur. Ləkətli o dağ ləkətli. Zəfəran deyil o. Nədir bəs? Bu dağın Dağda ləkət. Sarıbaşda sürhüllü. Çox gözəl, çox möhtəşəm görünür, yəni bol-boluna həm də. Şöyle habın atın bir koysun. Yox.
Bir dənə qoysan bəs. Tural içməyim mi? İçmirsən Tural? Ha, qoyun birini qoyun onda. Neyse bu cünə kadrı körladı. Eyb yox. Çox gözəl. Sarımsağından dök. Dolma da qəşəngdir ha. Dolma hər deyən adam dolma eləyə bilmir. Yaxşı eləyə bilmir. Salını bir də görsən burada ət Abla ayrı. Turşu. Turşu da. qəməni. Topu onu qatırlar. Ha, tamam. Zirə. Yəni Nədir onun adı? çəməndə. Sürə mi dedin? Zirə deyirlər özlər. Bizə zirədir bu da. Biz çəmən deyirik. Bayaq kimi danışdın. Daha siz nə qədər vaxtı burada Düz olursunuz? deyəm də ayrasın. Nə vaxt koçubsun deyə. Mən mi? Ablara mı? 1978 Avqustun 19'u. Abla gelin gelmiş. Sarıbaşa. Habra da o yukarıdan ata evinden. Özdağı Resul gelen atasının bir at vardı. Adı neydi Resul? Kiyar. Kiyar. Hoyla gelmişim. Çağır abi. Cıbı cıbı cıbı. Cıbı cıbı. İndi isə kəndin yuxarıdan gözəlliklərini seyr edib, daha sonra isə kəndin qısa tarixi haqqında danışacağıq. Çəkiliş vaxtı texniki bir problem yarandı və mikrofonumuz düzgün işləmədi. Səslənmədə biraz sıxıntı oldu. Kəndin adəti, ənənəsi, bunlar haqqında biraz məlumat verərdiniz. Başüstə. Mən Osmanova Mehvari Abdullah qızı Sarıbaş Kənd Mədəniyyət Evinin direktoruyam. 23 ildir burada direktorluq edirəm. Bu kəndin tarixi olduqca çox qədimdir. Çox qədim. Əvvəl bu kənd Keskin kənd deyilən bir yer var. Orada əvvəl Sarvagel, dədə babalarımız orada yaşayıb Sarvagel olub olanladı.
Sonra ərəb qoşunlarının ittisalının nəticəsində elə bir ki, yarı bu hissədə kəndə gəlib köçüblər, yarına aşağıya köçüblər. Belə olub, bura Sarıbaş gedib, Ləhcədən Ləhcəyə çevirib, Sarıbaşa olub. Buranın çox qədim adətlərin ənənələri var. Çox qədim, məsələn, yas mərasimlərindən də danışa bilərik, toz mərasimlərindən də danışa bilərik. Elə təbiətin özündən də danışa bilərik. Elə ilk əvvəlcə istəyəm təbiətindən şeyindən danışım. Məsələn, yeganə kənddir ki, bura hər dağın, hər daşın öz adı var. Elə bir tarixdir burada. Məsələn, dağlarımız Qarşı dağ, Ağbulaq, Çanaqul, Alagöz dağı, göllərimiz var. Murana gölü Dağıstandan həmsərhəddə. Murana, Bir də var Çanaxur gölümüz var, məsələn. Hər ənində elə bir rəvayəti var. Rəvayətlərə görə, istəsə rəvayətlərindən danışa bilərimizsə. Yəni deyilənlərə görə Çanaxul dağında bir çoban mal otarırmış, qoyun otarırmış. O da bəy qızına, burada bəyzadələrin evi var. O vaxt ki, bəy qızına aşıq olurmuş. Hər gecə qoyunu otlağa yığıb gəlirmiş, axıra yığıb gəlirmiş ki, qızla görüşsün. Bir dəfə, iki dəfə, üçüncü dəfə uca gələndə görür ki, qız çıxmır görürsə. Yatıb orada qalır. Elə bir kipiyinə krov vurur. Səhərnicə götürüb bir dənə qonşu qadın inək sağmağa gedən görür çoban orada yatır, qalıb oyadır, deyir ki, ay çoban artıq gözləmə qızı başqasına veriblər. Çoban kör peşman qayıdıb gedir dağına, nə qoyuna baxır, nə itinə, nə asına, elə bir ki, dağ dilə gəlir. Deyir ki, əzzinəm ay çoban, çomağını al ay çoban, sürü tamam dağıldı, qalx ayağa ay çoban. Çoban üzünü dağa tutub deyir ki, əzizinəm Çanaqul, dörd yanından çay axır, yarın məni atıb ürəyimdən qan axır. Burada Alagöz dağı var, deyilənlərə görə bir nişanlı oğlan əskərə gedəndə nişanlısına yazıb ki, kağızın ağına bax, çevirib sağına bax, mən yadına düşəndə Alagöz dağına bax. Yəni orada qoyun tutuna gedib, yəni ora baxarsan mən yadına düşəndə. Bir də burada Ağbulaq deyilən bir dağ var, o da elə bir ki, Dağıstan tərəfdədir, amma bizim dağımızdır. Orada dağın zirvəsində əlçim qədər yer var. Orada yazı, qışı nə dərəcədə isti olur olsun, oranın qarı ərimir. Bir yaşlı kişi xəstə olub, yazın qızmar çağında qar istəyib, üzünü Ağbulağa tutub, deyib ki, əzizim Ağbulağım, çeşməli Sərbulağım, xəstəyəm, qar istərəm, səndə var Ağbulağım. Nə bileyim, Qarşı dağa aid də var, hər bir şeyinə aid, məsələn, rəvayətləri var bu kəndim. Adət ənənələrinə gəldikdə burada hov gecələri keçirilmiş, qız köçürəndə, oğlan evləndirəndə, hov inəcilik deməkdir. Yəni, bütün qonum, qonşu, yəni, hal-hazırda da bu qalmış əhali arasında qonu var, yəni. Qız köçürəndə, oğlan köçürəndə yığışırlar, yununu darıyırlar, yorğan döşək salırlar, palas toxuyurlar, kilim toxuyurlar, corab toxuyurlar, qızın cehizinə qoysunlar. Məsələn, hər şeyi. Hov gecələrində, məsələn, bədahətən bayatlar deyirlər, Tonqay Məlik adlanan bir folklorumuz var. Günü bu gündə Tonqay Məlik folklor ansamblının biz rayonun tədbirlərində iştirak edirik o folklorla. Həmən o folklor deməli, həmən o hov gecələrində bundan oxunurmuş. Tonqay Məlikin də adı ondan götürülür ki, bir kişi olubdur, Məlik adında. Elində donqar oldu o kişinin. Bədahətən salamı da şiirlə verilmiş, Əleyk salamı da şiirlə götürülmüş. Məsələn, məhlədə qoç yatıbdır, Tonqay Məlik qoç boynuza çatıbdır, salam Məleykim. Belə deyəndə, yəni bu Tonqay Məlik dildən dilə getdikcə, Donqar Məlik, Tunqay Məlik kimi dildə azsan səslənsin deyə Tunqay Məlik adıyla gözəl folklorumuzdur. Nə bilim, Tarixi nüanslarından məsəl üçün bilə tarixi nüanslarından deyəndə yolda gəldinizdə gördünüz qalıqlar var orada, Səsani dövrünün müdafiə istəkanları var orada. Ora əvvəl, indi eski kənd deyirik biz, amma orada Sarvagel olub. Bizim ulu babalarımız orada yaşayıbdır. Sarvagel. Elə bil ki, orada müharibə dövründə ərəb qoşunları gələndə pərakəndə düşüb, yarı 7 kilometr bu tərəfə gəlib, yarı o tərəfə gedib, məsələn. Elə olub, burada məskunlaşıblar, Sarıbaş deyə. Sarıbaş sözünün də mənası, məsələn, 4-5 dənə versiyası var. Yəni, sarı, bizdə mənə sarı gəl deyirik, tərəfin yönünü göstərir. Baş tərəfdə olduğu gün Sarıbaş, yəni baş tərəfin mənasında. Yəni, bir də deyilənlərə görə buradakı sərgərdənin başında sarıq olduğu üçün sarıqlı baş, yəni Sarıbaş. Elə sözlər var, dildən dilə keçdikcə başqa cürü səslənibdir. Belə tarixi haqqında da şey verə bilərəm sizə. Çox sağ olun müəllimə, Allah razı olsun. Maraqlı söhbət elədik çay süfrəsi arxasında. Çox sağ olun. Həqiqətən. Mən həmişə demişəm, bizim zonalar yəni çox qonaqpərvər, qonaq istəyən həqiqətən
Allah razı olsun. Videonun başlığında dediyim kimi dostlar, geri qayıtmaq üçün gəldiyimizdə artıq dağlara yağan yağış nəticəsində çay böyümüşdü və bizim maşınımız bu yoldan keçə bilmədi. Əlavə maşın çağırsaq belə o da bu yolu keçə bilmədi. Çayı paltarlarımızı çıxardaraq özümüz keçməli olduq. Maşını isə 2 gün sonra götürə bildik ərazidən. Bizi bu yana doğru Biz gələndəki yol gələcək. Karoçi gələndə belə dedik, gedəndə gör nə oldu. Aha. Çaya bakın da burada olur. Çay dəhşət çoxalıbdır. Bizim keçmə şansımız çox azdır. Biz bura çox güman ki traktor çağırmalıyıq. Deməli dostlar, zil maşını çağırmışıq. Bizi çıxartmaqdan ötəri maşınımızı. Bu da oradan heç inanmıram keçər deyə. Heç ağlım kəsmir. Oh! Ora kimi gəldi yeməklər. Oh! Belə dostlar, bir videonun da sonuna gəldik, çatdıq. Növbəti videolarda görüşmək ümidi ilə.